Bugün dekabrın 15'i ve bizim bugünkü konağımız Narınc Psixoloji ve İnkişaf Mərkəzlərinin rəhbəri, eyni zamanda klinik psixoloq və gözəl speaker, mütəxəssis xanım, bir çoxları üçün motivator, eyni zamanda müəllim. Yəni səlahiyyətlərini və nailiyyətlərini sadalaya bilərik. Bunun üçün artıq səhər efirdə bir mövzu ayırdıq, biraz Instagramda danışdıq. Ona görə söz verirəm Narınc xanım sizə. Buyurun, bugün Narınc xanım sizə uşaqların özgüvənlə bağlı olan problemləri barəsində öz töhfələrini verəcək. Buyurun, Narınc xanım. Mən də hər kəsi salamlayıram. Bütün iştirakçılarımızı 127 nəfər qatılımcımız var. Hər kəsi salamlayıram və bu gözəl dəyərli saatımıza, çünki günümüzün zamanəsində insan üçün ən dəyərli dir zamanı və bu zamanını doğru şəkildə bölməsi özəlliklə və bu zamanda mənə də, bizə də, Kənan bəyə də bu payın düşməsi məni sevindirdi və İnanıram ki, çox faydalı olacaq. Bugün səhər indidən zırxaqlıq edirəm. Səhər erkəndən işimin başındaydım. Biraz ola bilər çox danışmaqdan. Bəzən dilim topuq vurur. Ara bir donmalarım olsa üzrü hesab edersin. Mən daha da bir böyle haller oluyor. Bir de texnoloji özürlüyüm, onu da söyleyeyim. Çox da texnologiyadan başım çıxmır. Gənc olsam da, Gürşat xanım, hər kəsi də salamlayıram, gözəl salamlarını oxuyuram. Mən çox sevirəm seminarı, kursu çox interaktiv keçməyi, yəni ki, suallarla dinamik şəkildə cavablamağı. Kimsə, yəni aşağıda mesajları görə bilirəm. Bir diqqət timi bölə bilirəm deyə, diqqətimi paylaşması çox güclüdür. Ona görə də gözücü sualları da oxuyuram. Sualınız olsa mesaj şəklində alt qısma yerləşdirə bilərsiniz. Və mən də oxuyacağım. İstəyirəm nəyədən başlayayım? Çox gözəl bir mövzu. Çox sağ olun, Kənan bəy. Buna görə təşəkkür edirəm. Sabirə xanımı da salamlayıram. Və dəyərli insanlardan gözəl sözlər eşitmək. Çünki bir insanın sözünün dəyəri həmin insanın da özünün nə qədər dəyərli olmasını önəmlidir. Və mən Kənan bəy, doğrudan da həm dəyərli mütəxəssis, həm dəyərli dostu, ondan gözəl sözləri eşitmək, bu layihədə məni də görmək istəməsi doğrudan da gurur vericidir mənim üçün. Mən də sevərək ikili burada iştirak edirəm və bizi böyük kütlələrə, insanlara görüşdürür. Bəzən insan psixoloq yardım ala bilməyən insan da ola bilir və ya kolleqalarımız var, oxuyanlar, təhsil alanlar, müəyyən müəssisələrdə işləyənlər düşünən bizi birləşdirir. Çox xoşdur. Səmirə xan, salamlayıram. Çox sağ olun salamınız üçün. Və istəyirəm ki, keçim bizim özgüvənimizdən. Mən istəyərdim ki, mümkün olardısa, Kənan bəy səsləri açardıq. Mən bu şəkildə istəyərdim. Səsləri açardıq, lazım olanlar sualları versin. Yəni belə mən danışım, siz dinleyin istəmirəm. Sualınız varsa səsli şəkildə də verə bilərsiniz mənə. Artıq səsləri açdım, yəni ki, izləyicilər də çox sağ mikrofonu sağlayacaqlar. Geçen kim istəyirsə o şəkildə mənə sualını versin. Amma mən pəncərə olaraq digər dostlarımı görmürəm. Yəqin ki, o danışan vaxtı üzə çıxır da, ha, o pəncərədə görürəm. Mobil telefondan daxil onda bəli, kim ki danışır, o önə çıxmalıdır yəqin. Yaxşı, okey. O zaman biz başlayıb baxaq görək. Kim istəyirsə müraciət eləsin. Uşaqlarda özgüvən problemi. Ümumiyyətlə özgüvənsizlik nədir? Özümüzə güvən nə deməkdir? Çünki çox populyardır günümüzdə. Hər gələn gedən məndə özgüvən problemi var. Məndə özgüvənim çox aşağıdır. Mən bu işin öhdəsindən gələ bilmirəm. Yəni həyəcanım çoxdur, özgüvənim aşağıdır. Qorxum var, özgüvənim çox aşağıdır, ona görə qorxuram. Amma əslində özümüzə güvən necə formalaşdırılmalıdır və həqiqətən də özünü özgüvənsizliyidirmi? Özgüvənsiz insanlar mı qorxur, özgüvənsiz insanlar mı sosial həyatda, ünsiyyətdə, hansısa bir iş həyatında özlədiyi real düşüncələri, arzuları gerçekleştirə bilmir. Ümumiyyətlə onu izah eləmək istəyirəm ki, bir uşağın məni 3 yaşından formalaşır və mən formalaşdığı dönəmlərdə artıq uşaq özünü tanıyanda, özünü şəxsiyyətini dərk etməyə başlayanda güvən də onunla bərabərində formalaşır. Nə qədər özünü doğru tanıya bilirsəm, nə qədər özünü doğru ifadə edə bilirsə, bir o qədər uşağın özgüvəni
daha yüksək olur. Biz bayaq canlı yayımda biraz ön bu barədə kiçik bir fikirlər söyləmişdik. Yəni mən vurğulamışdım ki, hey Elnur müəllim, oradan keçin Zuma mənə izləyin. Elnur müəllim oradan mənə uğurlar arzulayır. Diqqətimi yayındırmayın, xahiş edirəm Elnur müəllim. Salamlayıram. Gen salam, axşamın xeyir, necəsiniz? Hoş gördük. 149 nəfər də salamlayın Elnur müəllim. Sağ olasın, umur olsun. Mən izləyərəm sizi. Bəli, bəli. Gülnur xan da sizi salamlayır. Və özgüvən uşaqda necə formalaşmalıdır? Birinci olaraq dilimizin altına qənd qoymaqla. Bir uşağın özünə güvənli olmasını istəyiriksə, biz sən tənqid edilərək uşaq tərbiyə edilmək düşüncəsindən uzaq durmalıyıq. Çünki biz elə bir nəsliyik ki, bizi hər zaman müqayisə ediblər. Bizi valideynlər hər zaman qonşunun uşağı gör nə yaxşı ev təmizləyir, mən qızım təmizləyəmir. Falan kəsin oğlu gör necə oxuyur, təhsil alıb, nə əsgər gedib gəlib işə düzəlib, sən də bunu bacarmışsa. Və ya hətta balaca, bax, o bir uşağa necə sakit ağıllıdır, sən bax necə dəcəlsən. Biz həmişə fikirləşirik ki, yaxşı nümunə göstərərək övladımıza daha yaxşı davranışlara sövq edə bilərik. Əksinə, amma müqayisə olunan uşaqlar daha özünü güvənsiz. Demək ki, mən bacarıqsızam fikrini formalaşdırır. Məsəl üçün, 10 sualdan 9-unu doğru cavab vermiş bir uşaq. Anasına bu şad xəbəri verərkən, anası, aa, sən niyə görə o bir dənə sualda səhvli eləmişsən? Sən bunu da gələn səbəri düz yazsaydın, onu da düz olardı. Bu şəkildə mükəmməliyyətçi yanaşan valideynlərin övladlarında daha çox özgüvən aşağı olur. Ay can. Ha, səsiniz biraz qırıb. Ha, səsiniz. İtti, bağlandı. Yenə davam edeyim. Yəni, bu prosesdə daim şəkildə valideyn mükəmmələ yönəldir. Aferin sənə. Sən 10 sualdan 9-unu daha doğru yazmışsan. Aferin sənə, gözəl yazmışsan. Mən sənə gurur duyuram. Bu şəkildə daha çox müsbəti yönətmək bir insanda özgüvəni qaldırmaq üçün ən gözəl vasitədir. Tərif etməyi, gözəl sözləri, gözəl hisslərimizi paylaşmağı unutmayaq. Və insanlara hər zaman gözəl tərəfdən baxaq, gözəl düşünək ki, gözəl də görə bilək. Uşaqlar da eyni ilə hər bir uşağın öz potensialını qiymətləndirməli və çoxu zaman valideynlər ağlında tutduğu bir model var. O modelə, o kılıfa, o qəlbə övladını yerləşdirməyə çalışır. Amma biz nəzərə almalıyıq ki, qarşımızdakı uşağın potensialı, xarakteri, xüsusiyyətləri, genetikası, psixoloji durumu buna imkan verilmi? Mən arzulayıram piyanina çala bilməmişəm, övladım piyanina çalsın deyə arzulayan bir ana övladını zoraki bacara bilmədi. Çünki biz bilirik ki, musiqi və riyaziyyat bacarıqları genetik olaraq ötürülür. Yəni, bu sonradan formalaşdırılan bir bacarıq deyildir. Və uşağı zoraki musiqiyə qoyulması, nə səsinə, nə bacarığın olmadan bu zaman nə olur? Mən uğursuzam, məndə bu alınmır. Bəlkə də onun başqa bir şahmata qoysaydı daha çox uğur qazana bilərdi və ya onu rəsmə qoysaydı daha gözəl uğur qazana bilərdi və özünün güvəni daha yüksək olardı. Ona görə də mütləq valideynlər övladının potensialına uyğun olaraq yönləndirməlidir, inkişafına dəstək verməlidir və 3 yaşında bir uşaq mənini kəşf edən zaman ətrafda, xüsusən şiddət görmüş uşaqlarda özünə güvən davamlı aşağı olur. Müqayisə edilən uşaqlar öz güvəni aşağı olur. Və şiddət bəzən sevgi də şiddət. Sevginin normadan çoxu da şiddət olur. Mən bunu da çox vurğulamaq istəyirəm. Günümüzdə uşaq sayının az olması, uşağımızın əvvəllər 7 uşaq idi, 6 uşaqlıq, 4 uşaq, 5 uşaq var idisə, indi çox uşaqlıq maksimum 3 uşağa nəzərdə tutulur. Yəni, normal ailə, normalda 1 ya da 2 övlad sahibi olur ailələr günümüzdə. Və bu zaman uşaq sayının azlığı valideynin uşağına qarşı diqqəti artıra bilir və bəzən sevgi də şiddət şəklində göstərir ki, şiddətli sevgi normadan çox. Bu da onun özgüvəninə təsir edən faktorlardan biridir. Uşağı kəşf etməyə qoymur, uşağa inkişafını dəstək göstərmir. İnanın, bizə müraciət edirlər, deyir, övladım gec yeriyir. Biz uşağın motorikasını yoxlayırıq, uşağın əzələsini
Hər bir şey, əzələ tonusu heç bir problemi yoxdur. Amma uşaq yeriyərkən qorxur, əldən tutaraq daha rahat yeriyir. Tutalım 2 yaşında bir uşaqdır, yaş yarım uşaqdır. Araşdırıb baxıram ki, ananın 5-ci hamiləliyi birinci övladıdır. Gec dünyaya gətirib, ölümləri olub öncə də övladına. Öncə anada itirmə qorxusu var. Və ana davamlı uşağa çox məhəbbət, çox himayə, davamlı şəkildə onun qucağında daşıyır. Özüm yedizdirərəm. Və az qalsın yeməyi də çeynib ağzına qoyardı ki, o evladı əziyyət çəkib o yeməyi çeynəməsin. Və təbii ki, belə uşaqlarda özünün güvən çox aşağı olur. İndi məktəb dönəmidir. Məktəb dönəmində biz ən çox şikayətlər gəlir ki, uşaq məktəbdən qorxur, məktəbə gedir, yarım saatca ağlayır, gözləyir, mən çıxım, ya da bağçada yeni bir vəziyyət, mən çıxıram, 10 dəqiqə, yarım saatdan sonra uşaq uyğunlaşır, yenə axşam gəlir, yenə axşamlara gəlir ki, mama, sağ ol, mən bağçaya gedəcəm, sağ ol, mən bağçaya aparacaqsan, sağ ol, mən məktəbə aparacaqsan, axşam götürəndə mən qoyacaqsan, bağçada qalacam, qoyma yenə ana, mən unutma yenə, bu şəkildə təşvişli suallar verə bilir. Araşdıranda görürük ki, valideyn, ana simbioz bağlılıq bəli Gülnur xanım və ana uşaq simbiozu, valideyn uşaq simbiozudur ki, bu simbioz da uşağın özgüvənlə təsir edir, uşağın sosiallaşmasına. Çünki biz özümüzə güvənmədiyimiz müddətdə uşaq özünü real həyatda tanıda, özünü aktuallaşdıra bilməz və məhəbbətin azlığı, məhəbbətin çoxluğu da özgüvən uşağın yetişməsinə təsir göstərir və simbiozu olan analarda bəzən heç uşaq itirmək problemidir. İndi bilməm, 23 yaşında ana olur. Birinci hamiləliydi, gedən kimi hamilə qalıb, hər şey çox normadadır. Amma biz, məsələn, baxırıq ki, ananın ata ilə bağlı problemi var. Ata Rusiyada çalışır, ya da uzaq bir yerdə çalışır və ya hansısa iş qrafikinə görə gecə saat 12-1-dən evə tez gəlmir. Ana zaman keçdikcə uşağı yanına salır, öz yatağında yatırdır. Tər yer, üstünü açıq qoyar, üstünü örtməyə çalışıram. Bu şəkildə özünü inandıracaq bir səbəblər tapır. Məsuliyyət hissi təbii ki, məsuliyyət hissini uşaqda formalaşdırmaq lazımdır və simbiotik mamalarda bəzən inanın, uşağın özgüvəni aşağıdır. Mən uşağın ekoterapiya eləmirəm uşağa. Çünki uşağın birinci olaraq özgüvəni qaldırmaq istəyirəmsə, ananın, atayla olmamışda hazırladım ki, sən bağçaya gedəcəksən inşallah. Bu kimi, bəli, bu kimi problemlərdə üz-üzə gəlməyək deyən maksimum dərəcədə çalışıram ki, qısa-qısa daha öz fikirləri söyləyim. Məsələn, mən o ananın mütləq əri ilə münasibətlərini cəldirəm. Həyat yoldaşının zamanında evə gəlməsinə yardımcı oluram. Xanımın həyat yoldaşının münasibət cüələndən sonra, həyatın yoldaşına aldığı məhəbbət tamamlanandan sonra artıq o bütün məhəbbəti, bütün enerjini övladına yox bölür. Birazın həyat yoldaşına, birazın övladlarına sərf eləyə bilir. Və bu zaman mən məsələn, çünki öz güvənini düzətsəm, çox zaman baxım, adi anasiyyətindən uşaqlar. Uşaq var, 7 yaş var, 8 yaş var, hələ də ana ilə yatır, 12 yaş var, ana ilə yatır. Ana ilə danışanda ana bizə bildirir ki, uşaq yatmasından məmnun deyiləm, gəlir girir aramıza ya da gəlir ki, qorxam, amma mən sizinə yatmaq istəyirəm. Mən uşağı düzəldirəm, bir də görürəm ki, ana uşağın otağından əl çəkmir. Uşaq məni sevmirmi? Əvvəllər otağıma gəlirdi, məni güclü görürdü, indi məni güclü görmürmə. Və ya tərriyəcək uşaq, gedirəm üstünə, uşaq artıq öz otağında sərbət yatır. Ana bəlkə 5 dəfə otağa girir, üstünü örtür, əynini dəyişir, şüuraltı otağına dəvət eləyir onu. Onun üçün də mütləq şəkildə özgüvən problemi ilə bağlı bir uşaq gələrsə bizə və ya bir fobiya, bir həyəcan təşviş mütləq burada kompleks şəkildə araşdırmaq lazımdır. Bəzən problem təkcə uşaqda yox, həm də ananın öz şəxsi həyatındadır və ya atanın öz xarakter xüsusiyyətlərindədir. Və özgüvəni aşağı olan bir uşaq irəli zamanlarda yeniyetməlik dönəmində ən çox çətinliyə çəkir. Bayaq dediyim məktəbə ilk illərdə birinci sinifdə məktəbə hazırlıq dönəmində adaptasiya çətinliyi yaşayır. İkincili periodda isə oxuduqlarını ifadə eləməkdə zorluq yaşayır. Məsələn, dərsini öyrənir. Müəllim soruşanda ki, kim hazırdır, əlini qaldırsın. Əlini qaldırmaqdan həyədən keçirir. Gözür ki, müəllim ona müraciət eləsin, dəvətnamə göndərsin, qarşısına qırmızı xalı sərsin və ya çox qısıq tonda danışır, ağzını qulağına gətirsin ki, ondan informasiya ala bilsin, dərsi soruşa bilsin. Təbii ki, bütün müəllimlə bu diqqəti göstərməyə bilir. Yəni, uşaq özü də özgüvənli olmalı, özünü müəllimin verdiyi suallara
Qrup şəklində sual verir, qrupa əlini qaldırmalı, bildiyini müəllimə nümayiş etdirməli və zaman keçdikcə belə uşaqlarda təhsildən də geri qalmalar yaranır. Özünə güvən aşağı olan uşaqlarda oxuduqlarını ifadə edə bilmədiklərinə görə müəllimlər dərslərini çox soruşmur və öyrəndiyini, bildiyini bilmir, daha aşağı qiymət yazır. Bu da uşağın dərsə qarşı küskünlüyü yaranmasına gətirib çıxardır. Yeniyetməlik dönemində neler baş verir? Yeniyetməlik dönemində en çok akranlarıyla, yani öz yaşıtlarıyla sıkıntılar yaşayırlar. Öz yaşıtlarıyla ne kimi sıkıntılar yaşayırlar? Çok istedim, sizden işidim. Sizce özgüvensiz bir uşaq yeniyetməlik dönemində necə problemlerine üzləşə bilirlər? Mesela hiç olub mu? Ya da öz evladınız yeniyetmə var mı? Psikolog var mı grupumuzda? Heç kim cavablamaq istəmir. Özgüvənli olun, özü özgüvəndir. Bəli, var. Kəmal Əkbər var. Övladınız var mı, yeniyetmə övladınız? Bəli, var. Bəli, neçə yaşı var, Allah saxlasın? Sağ olun, 13 yaşı var. Nazik xanım, onda biraz elə bir çəkələmə var. Dərslərini oxuyur o. Amma elə bir dərs danışmaqda çəkinir ki, mən dərs danışa bilmirəm də. Onda elə bir sıxıntı var. Uşaqlar evi qabağa, yastıqdasının qabağını dərs danışmaqda. Yaxşı, bəs bu çəkələməsi nə vaxtdan var onda? Çəkələməsi elə bir 2 yaş yarımdan sonra mən onu hiss elədim onu. Oldu, mən də cavab verəcəm bu barada. Zümrüt qəfədə özünə qapanma pesimist. Yeniyetməlik dönemində daha çox özünə qapanıq olur və pessimist olur, qəşəng. Sonra başqa sizcə yeniyetmə, özünə güvən aşağı olan yeniyetmədə hansı problemlərlə üzləşə bilirik? Məncə öz yeniyetməliyinizdə də geri dönə bilərsiniz. Xatırlayın. Sözün deməkdə çətinlik sancaqlıq, qorxaqlıq. Üsyankarlıq. Safra xanım isə zədə, ətraf mühitdən qaçır. Bizim uşaqlar çəksiz çox deyildi, amma kompleksi var idi. Can, qızım deyir ki, mən gözəl deyiləm. Bəli, komplekslərin olması, toparlayacağım mən də fikirlərinizi bildirin. Məni başa düşmürsünüz isyana. Ən popülər bir üsyan şəkli. Özünü ifadə edə bilməmə. Özünü ifadə etməkdə çətinlik çəkmək. Əsas öz yaşıtları ilə münasibətlərdə nəyi vurgulamaq istəyirəm? Yeniyetməlik dönəmində uğur əldə edə bilmir. Yeniyetməlik dönəmində ən çox öfkə kontrol problemi ilə üzləşirik. Bu öfkə kontrol problemi nədir? Pərvanə xanım oxudum yazınız. Öfkə kontrol problemi uşaqlarda özgüvən aşağı olduğu üçün stresə qarşı o, hədsiz özgüvən dediniz, yəni mən sizə onu vurğulayaram. Əslində, özünü qiymətləndirmədi, bu özünə güvən deyil. Bu, yeniyetmələr dönəmində uşaqlarda öfkə kontrol problemi yaşanır. Özünə güvən aşağı olduğu üçün stresə davamsızdır. Və stres yaşadığı zaman partlama keçirir, çox çabuk cavab qaytara bilər, müəlliməsindən çox böyük bir konflikt yaşaya bilər ani şəkildə. Müəllimə deyir ki, məsəl üçün, səbəbsiz yerə heç o danışmayıb, amma yandakı uşaqlar danışıb, onu danlaya bilər və deyə bilər ki, sakit dur, danışma və bu durub özünü haqsızlıq olunduğunu düşünərək çox ani şəkildə müəllimə çox acı cavablar verə bilirlər. Və evdə anasına çox sadə bir, böyük bir dava yoxdur, böyük bir söz yoxdur, ana xırda bir söz belədirsə, ananı sanki zəhərləyirlər. Çox vaxt analar gəlir mənə şikayət edir ki, sanki qız zəhər tuluğudur, sanki oğlan bilmirəm nədir, nə deyirəm, gözünə cin şeytan kimi görünürəm. Sözüm boğazından keçmir. Çünki yeniyetməlik dönəmində özünə güvən aşağı olan yeniyetmələr streslərini, stres ətrafda baş verən stresi idarə edə bilməməkdən çətinlik çəkir və təbii ki, tibbi olaraq da simpatik sinir sistemi oyanıq olur, hormonların verdiyi təsir, cinsi ilişkinin yaşına görə, hipofiz epifiz vəzinin fəaliyyətinə görə təbii ki, bir yeniyetməlikdə daha emosional, daha hər xırda şeyə fizioloji olaraq da tez reaksiya verir, həm də psixoloji olaraq. Yeniyetməlik dönəmində özgüvən aşağı olan uşaq
uşaqlar öfkə kontrol problemindən sonra ikinci yerdə daha çox müşahidə edilir. Uşaqların özünün əzalarını qəbul edə bilməməsi, əzalarını özünü sevməməsi. Bayaq çox yaxşı izləyicilər vurğuladı. Gürşad, Gürşad, sual verə bilərsiniz. Səs açıqdır, səs verib. Salam, axşamınız xeyir, Narınç xanım. Axşamınız xeyir, necəsiniz? Yaxşıyam, sağ olun, siz necəsiniz? Yaxşıyam, əmin oldum. Nazım, mən 12 yaşında qızım var. Deməli, əslində 2 dənə qızdır. Əvvəlcədən qeyd edeyim, natamam ailədir. Amma 12 yaşında qızımın öz güvənsizliyi var idi. Bunu aradan qaldırdım. Özüm evdə oyunlar oynaya-oynaya. Yəni, hər dəfə uduzurdum, ona deyirdim, maladiyyət, sən görsən necə yaxşı bacarırsan. Senin özün altına gəl koymuşsam. İş gördürdüm, pis eləsə deyirdim, sən ən yaxşısını eləyirsən. Belə bir arada qaldım. İndi artıq özlərini ifadə eləyə bilir. Baydarka. Eşidilir səsim? Eşidirəm. Amma indi hal-hazırda bir problem var, onu aradan qaldıra bilmirəm, daha doğrusu necə qaldıracağımı da bilmirəm. Öz sinif yoldaşlarıyla özünü müqayisə eləyir. Yəni, konkret olaraq onların hansısa yüksək tərəflərini görüb, yəni bir egoist formada haradasa içində əziyyət çəkir, bunu mən hiss eləyirəm, müşahidə eləyirəm. Düzdür, danışıram, oturub söhbət eləyirəm, onlarla danışıram ki, bacılar evdə belə bir şeylə rastlaşmıram, amma öz sinif yoldaşlarının özünü müqayisə eləyir. Məsələn, flankesin telefonu var, məndə o bağlamda telefon yaxdı, ya da onun anası icazə verir, flankesin sən icazə vermirsən, bu şəkildə müqayisə edir. Şeyləri deyir, mən izah edirəm ki, hər kəsin öz ailəsinin qayda qanunu var, yəni telefonun falan ziyanları var, belə izah edirəm ona ki, vaxtı gəlib çatanı sənin telefonun da olacaq, hər bir şey alınacaq, yəni səbəbini izah edirəm. Mən çalışıram onlarla söhbətlə hər şeyi başa salmağı izah edəməyə, yəni nə varsa izahsız heç nəyi buraxmıram. Hər bir şeyi sakit şəkildə müzakirə edirik, söhbət edirik. Hətta evdə özüm paltar almaq istəyəndə belə onlara icazə verirəm ki, onlar mənə fikir söyləsinlər. Birinin 10 yaşı var, birinin 12 yaşı var, iki qızımın. Onların o söhbətlərindən biz böyük bir yaxşı bir ana bağlarını, ana evlat bağını qurmuşuq. Bir dənə bu problemi aradan qaldıra bilmək. Onu izah edeyim ki, ümumiyyətlə, yeni etmələrdə belə bir psixologiya var. Heç vaxt baş verən bir hadisə, öz başına gəldiyi bir hadisəni, öz başına gəldiyinə sizə xəbər eləmir, demir. Onu kimisi adıyla sizə çatdırırlar. Qızım sədirəm, gəlinəm eşitdirəm sizə. Məsəl üçün, bir oğlan tərəfindən ona mesaj gələ bilər və ya məktub göndərilə bilər. Gəlib deyəcək ki, mamma, sinifimizdə Aynur var. Aynura 11-ci sinifdən bir dənə oğlan var. Ona mesaj göndərib, ona nə bilim, sevgi məktubu göndərir, bilirsən mama. Həmin anda o, əslində o məktub ona gəlib, amma onu öz anasının reaksiyasını yoxlamaq üçün, anasının münasibətini bilmək üçün bu şəkildə uşaqlar yalanlar yox da beyaz yalanlar deyərik, kimisə üzərinə köçürdüyüb, hadisəni danışa bilirlər və ya telefon istəyir, sinifdə 30 nəfər var, 20 nəfər var, sinifdə 3 nəfərin telefonu var. Onun gözü o 3 nəfərin telefonunda olacaq və deyəcək ki, bax, flankes və 17 nəfəri görmürsən, məsələn, oradakı 3 nəfərin telefonunu görürsən. Və ya orada iki qız ancaq məktəbdən sonra görüşməyə ailələr icazə verir, hansısa bir yerə gedib kafeyə, obru valideynlər qoymur. Amma o gəlib sənə o qoyan valideynin uşağı misal çəkəcək ki, bax, sevincdə anası qoyursan, mən niyə qoymursan, hər şeyi mənə sıxırsan. Əslində demək istəyir ki, mama, mənə, aha, buyurun. Bir şey də deyim, mən qızlarıma bir də nəyi öyrətmişəm? Öz fikirlərini mənə rahatlıqla izah eləyə bilmədiyi bir şeyləri kağızla məktub şəklində. Hətta mənə sevgilərini belə məktub şəklində mən onlara, onlar mənə ki, onlar ifadə eləyə bilmədiyi şey olarsa, utanarlarsa, heç olmasa bu variantda mənə izah eləsin. Nə gözəl. Mən onları anlaya bilim. Yəni, bunu qurmuşam. Onlar heç nəyə məndən gizlətmirlər və hətta rahatlıqla Əla, çox gözəl bir şeydir o bağınızın güclə olması, çünki bu xüsusən yeni etməlik dönəmində yeni etmələr yaşın verdiyi bir xüsusiyyətlər var ki, bizim o dədə-baba dediyimiz aramızda pərdədə, yəni fikirləşir ki, mən gəlib anama sevdiyim bir oğlanına qarşı yaşadığım hisslərini paylaşmaq biraz utanılır. Bu təbii ki,
Əslində belə də olmalıdır. Bizim müəyyən mental dəyərlər deyim, yanaşmamız deyim. Müəyyən bir məsafə olmalıdır. Bu məsafələr təbii misalı mən niyə görə bura gəlib gətirirdim? O siz dediyiniz müqayisə ilə falan gəlsin ki, nə bilim telefonu var və ya falan gəlsin belə cinirsən, mən qoymursam belə deməyə də saçmaq istəyirəm. Sevinç saçın açırsan, mən qoymursam saçmaq üçün. Bu şəkildə misallar çəkir. Əslində niyə görə telefon istəyir? Niyə görə? Yəni burada Aynur Vəli, Əli Pirvəli deyil. Yəni siz o çəkdiyi misal zaman sizə məsələn gəlir, danışır ki, ana bax Sevincdə bu belə bir hadisə oldu. Sevincə telefonu var, sən mənə qoymursan telefonu, mən almırsan telefon. Mən çox pis oluram, narahat oluram. Telefonu nə üçün istədiyi müzakirə eləmək lazımdır demək ki. Gəlib sənin saçlarını açmasını istəyirsə, sən onu qoymursansa, niyə görə saçın açmağını istədiyini soruşun. Sevincin saçı açıq olduğuna görə deyil. Niyə görə sən də saçlarını açmaq istəyirsən? Düşünürsən, saçı açıq daha mı gözəl görünərsən? Bunları danışırıq, izahını eləyirəm mən onlara. Onlar da mənə öz izahlarını verirlər. Sadəcə bunun davam eləməsi, yəni belə davam eləməsi məni narahat edir. Yəni bu müzakirələri eləyirik. Nəticə itibarən anlaşılır. Bəli. Məsələn, hansısa bir situasiyanı deyə bilərsiniz? Məsələn, belə bir hadisə olmuş və biz anlaşdıq bu məsələdə. Məsələn, sinifdə bir qız var. O qız hədsiz dərəcədə çox belə necə deyim, biraz çox müasir özünü aparmaq istəyən bir qızdır. Çox sərbəst özünü aparan bir qızdır. Amma mən öz qızıma, yəni bu dərəcədə sərbəstliyə, hədsiz dərəcədə bu dərəcəsini verməmişəm. Çünki o ifrat dərəcədə olan sərbəstlikdir. Məsələn, nə istəyir sizdən, nə edir? Siz necə, belə deyim də, sinifdə o ürək istəyən kimi qız harasa gedə bilər, qısa yuqqa geyinə bilər, nə bilim, nə eləyə bilər. Mən bunların sadəcə yaşına uyğun olmadığını, uyğun olacağı vaxtda sən də bunları geyinəcəksən. Yəni bunlar sənə məhrum olunacaq bir şeylər deyil. Öz yaşına uyğun olan şeyləri izah etməyə çalışıram ki, yəni bu geyimi tutalım, sən nəyə görə geymək istəyirsən, səbəbi nədir, nəyə görə bu qısa yuxusal üçün geymək istəyirsən. Bunları soruşuram, izah edir, izah edəndən sonra mən ona izah edirəm, bir-birimizi başa düşürük. Yəni nəticə itibarən anlaşılır. Və səndən olur, geyinir mi, geyinmədir. Yox, sonda razılaşır, başa düşür, hətta gəlir mən öpür qucaqlayır da ki, mama, hə, mən başa düşdüm, vaxtı çatanda mən də geyinəcəm. Nəticəmiz bu olur. Bəs vaxtı nə zaman çatacaq? 18 yaşda? Yəni necə? Vaxtı nə zaman qoymuşsunuz? Vaxtı özü universitetmişim. Universitetə inşallah girəcəksən, özün qazanacaqsan, inşallah özün istədiyin kimi geyinəcəksən. Hər bir şey sənin istəklərin üzərində qurulur. Yəni həqiqətən 18 yaşı, 19 yaşı universitetə girəndən sonra qoyacaqsınız, yubqasını geyinsin. Onun əlbəttə şəxsi işidir. O artıq onun öz duyğularını, öz istəklərinə bağlıdır. Mənə lazımdır, mən onun istəklərini düzgün formalaş ki, seçimində düzgün olsun. İstədiyim odur ki, düzgün formalaşarsan. Sabah sən öz geyimində də, öz yəni formalaşdığına görə düzgün geyimləri əldə eləyəsən. Mən sadəcə bunu izah edirəm. Qalan seçimlər onların özlərinə olur, bilirlər onu. Ümumiyyətlə çalışın ki, hadisələrdə ertələnmə davranışlarını sərgiləməyin. Ertələnmə davranışı çox uzun sürəkdə olanda, onun üçün çox, məsələn, mənim indi 10-12 yaşım var, anam deyir ki, ölməşəyim, 18 yaşıma çatacağım, qoyacaq, qoymayacaq. Bu məni səbirsizləndirir və təbii ki, bir aydan sonra, 15 gündən sonra yenə gəlir və sənə bu təklifini eləyir ki, sən yenə qoymursan, bax, qızlar cinir, hamı cinir, bax, çıxırsan parka, hamı qızlar, ya da parka gedəndə deyir, görsən, bu, o qızın şortikinə görsən o nətər giyinir, görsən filan qızı üçün onun anası bizə o tərbiyyəsiz deməyən bu şəkildə sizə arqumentlər gətirir. Məsələn, bir ortaq məxrəcə gələ bilərsən ki, indi yəqin ki, gördüyü bir model var, hansısa ola bilər müğənniyi izləyir, müğənniyə baxır, o müğənninin elə qısa paltarlar var, bəlkə də sevir elə olsun. Məsələn, deyə bilərsən ki, sən qısa yubqa giymək istəyirsən, yaxşı, mən sizə şərait yaradaram, evimizin içərisində olanda, evdə olanda sən qısa yubqanı giyinə bilərsən və ya qısa şortik istəyirsə, qoyuram, biz parka gedəndə qısa şortik giyinə bilərsən, amma ətin görünməyən kalkotka ilə giyinməlisən. Yəni, ortaq kompromisə gəlməniz lazımdır. Yəni, bir şey istəyirsə, tam bu şey eləməkdən sən şortik qoyuram, amma qara opaq corabla giyinəcəksən, ətin görünməyəcək, evdə giyinəcəksən, amma məktəbə olmayacaq. O, necə deyirlər,
vurduğunu öldürəndən sonra, onu geyinəndən sonra, o adapte olduqdan sonra ikinci dəfə o təkliflə gəlməyəcək ki, mən məhkubu bunu geyinmək istəyirəm. Amma siz tamam yox, məsələn, kənara, məsələn, elə valideynlər, məsələn, deyib qoymuram saçını açmaq, mən icazə verirəm, biz parka gedin və həftə sonra sən saçını açmağa icazə verəcəm. Açıq ilə, geçən vurq ilə, hətta siz də ona yardım edin, çünki bu dönəm yaşı etibarilə, amma məsələn, məktəbə izin olmayacaq. Bu şəkildə bölün. Əgər mən görsəm ki, məktəbdə bunu edirsən, o zaman başqa yerlərə gedəndə də oradan cəza verin ki, çöldə də olmayacaq, parkda da artıq şortik qoymayacağım sənə. Həm cəzası olsun, həm mükafat olsun. Çünki uşaqlarımıza telefon istəyirəm, mənim öz oğlum da eyni bu dönəmlərdədir, telefon istəyirdi. Biz onun telefonu aldıq, amma şərt kəsdim ki, həftə sonları 3 saat, 4 saat olmaqla verəcəm. Bir də bir yerə gedəndə mən səndən narahat qalmamaq üçün telefonu götürəcəm. Amma telefona cavab verməlisən. Sənə yazdığım vaxtda o məlumatı səndən ala bilim, götürə bilim. Olmadı, məsələn, həmin həftə sonu mən ona telefonu məhrum edirdim. Məsələn, bu həftə eləmədisə, gəlin həftənin 6-cı günü ona telefon verilmirdi. Yəni, hər şeyi, yəni, belə deyək, telefon almaya da bilərdim. Amma üsyankarlıq daha çox artacaqdır və uşaqlarda bu anda mən sevilmirəm, dəyər verilmirəm, məni istəmirlər kimi düşüncə formalaşır. Telefon istəyirdi uşaqda, nəfsi böyüdü, dirdi mən 4000 lirə telefon, 350 manatlıq telefon aldım. Yəni, ortaq məxrəcə gəldi. Nə bilim, bir şey istəyirdi ki, pulunu sən yox, mən də sənə pul verim, müəyyən şeylərdə bunu alarıq. Yəni, artıq bu gün bir yerə gedəndə keçən səfər bir şey gözləyirdi. Doğuydu, 9 manata da nə baxadı, indi özü pul qazanmağa başlayayım. Dərs oxuduğu qiymətlərlə qiymətləndirirəm deyə. Artıq onun pulun qədər qiymətini bilir. Yəni, bu şəkildə özgüvənini, onu böyük şəxsiyyət kimi görməyimiz çox önəmlidir. Ortam, mən istəyərəm, mən də istəyərəm ki, mənim qızım lap dizdən cinsi, dizdən aşağı cinsi. Amma bu real deyil, uşaqlar bu gün müğənnilərə baxır, Yaponlara BTS qrupu var, onlara baxır. Nə bilim, uşaqların piercingləri, saçları, bəzək, yəni sivilizasiya elədir ki, biz məşədə yaşamırıq ki, hər şeylə bağlanır. Biz taleyimizlə barışmalıyıq, 2021-dir. Və hər şey bir nəsil, obri nəsil bir şey. Bizim baxdığımızda belə deyildi. Bizim mamamız da bizə deyir ki, bizim vaxtımızda heç belə deyildi. Hər nəsil yeni nəsili bəyənmir və müqayisə edir. Ona görə də bacardıqca çalışmalıyıq ki, uşaqlarımızla taleyimiz. Məsələn, mən də istəməzdim telefon olsun. Mən övladım balaca olunca düşünürdüm ki, mən ona 18 yaşdan tez telefon almayacağım. Amma bugün məcbur mən onu görürəm ki, almaq zorundayım. Bu özgüvən yaradır və bunu valideynlər şəxsiləşdirməməlidir. Yəni, düşünməməlidir ki, mən sındım, mən uşağım məndən bir şey rica elədi. Mən ona qarşı, mən o yubqa cimmi evdə qoydumsa, demək, mən yaxşı ana deyiləm, uşağıma yaxşı tərbiyə verəməmişim, mən niyə uşağın yubqa cimmi istəyir qısa. Yəni, çünki uşaqlar bu şəkildə sıxarkən davranış pozuntuları, kleptomaniyalar, məsələn, səbəbsiz yerə uğurluqlar çox müşahidə olunur, davamlı sevilmədiyini düşünən uşaqlar içindəki o sevgi doyumsuzluğunu uğurluqla əks elətdirə bilir. Kimsində tiklər yaranır, göz qırpma, bilməm, qaşını qaldırma, ağzını müəyyən səslər çıxartma. Bu şəkildə tiklər çox həyəcan mənşəli və özünə güvən aşağı olan uşaqlarda çox görür. Bayaq bir xanım sual vermişdi. Səlun Dişə xanım, çox xoş oldu sizinlə danışmaq, söhbət etmək. Və bayaq bir xanım deyirdi, kək eləmə. Xüsusən də müəyyən sindromlardan əziyyət çəkən ya da natamamlıq kompleksi yaşanır. Hansısa fiziki bir məhdudiyyət ola bilər, nitqində bir məhdudiyyət ola bilər ya öyrənmədə bir məhdudiyyət ola bilər və bu təbii ki, özünə güvənsizlik yaradan faktorlardan biridir. Və bəzən bizə keçən səfər də mənə biri belə bir valideyn gəlmişdir. Uşağa çəkəlidir, özünə güvən aşağıdır. Deyirəm ki, indi biz psixoloqla onun öz güvənin qaldıraq, həyəcan təşvişini ardın qaldıraq, loqopedlə də dilin düzəldək. Mən onun özünə güvənin qaldırdım, amma nitqindəki olan tutulmaları onun yenə özünə güvəninin yüksək olmasına mani olacaq. Yəni, çəkələmə onda öz güvənsizliyi yaradıb, özünə güvən qalxanda çəkələmə də qalxmalıdır ki, bu tam otura bilsin. Və ya bəzi natamamlılar var ki, məsələn, boyu normadan çox balacadır və bunun heç bir müalicəsi yoxdur və ya karlikdir və ya hansısa bir elə bir problemi var ki, bunu heç bir zaman cərrahi yolla, istər müalicə ilə düzəltmək olmur. Belə qrup uşaqlarla, belə qrup insanlarla işləmək daha çətindir və çox da sosial fobiya üzə çıxır, həyəcan təşviş, panik ataklar, ürək döyüntüsü, bu dəqiqə öləcəyini düşünmək hissi,
yaxınlarına və ya özünə nəsə baş verəcək deyə həyəcan təşviş keçirmək. Vay, məcudum, gəl. Məcud, bayaqdan sən qeybətini girdim. Hayır, salamlar. 196 nəfər səni izləyir. Məcud, çox maraqlıdır. Çox istəyirəm, səndən bir sual verim. Mövzu uşaqlarda özgüvən problemidir. Yəni, uşaqlarda özgüvən... Uşaqlarda özgüvən necə formalaşdırılır? Səncə bir uşağa, bax, məsələn, sən də uşaq olmuşsan da, indi böyük olarsa, məsəl üçün, bir uşaq nə zaman özünə güvənli olur? Yəni, birinci gəlmiş uşaq. Çox sağ ol, xəcək. Uşaq var. Uşaq nə istəyir valideynlə? Uşaq istəyir ki, yəni, uşaqda bir şey varsa, qorxu demək. Yəni, mən də gördüm şəkil çəkməyim də elə bir şey. Yəni, elə bir şey deyil, qorxu, insan ürəyində bir şey var və bir güvəni olmur da deməyə. Yəni, qorxur, düşünür ki, bu belə ola bilər, bu belə ola bilər də. Əmsiyyələndə düşünür, ona görə... Məsələn, sən özgüvənsiz bir uşaq, uşağı necə tanıyırsan? Səncə özgüvəni olmayan uşaqlar qorxaq olur, sonra? Qorxaq olur, eyni anda, yəni, heç kəslə danışmaq istəmir. Utancaq olur. Bəzən də şey Çin olur. Sən? Oh, bəzən də yəni çox insanlarla yəni danışa bilmirdi, yəni kommunikasiya qura bilmirdi. Sosial fobiyası olur, bayaq ondan da danışırdı. Aferin, bəs yaxşı, bunları necə düzəltmək olur? Biz bir insanlar da... Ola bilər ki, bir gün gəlir, siz ayrıca oturmuşsunuz və sual soruşa bilərsiniz ki, yəni belə bir sual soruşa bilərsiniz. Ürəyində nədir, belə bir şey görsün, ürəyində nədir? Yəni, söyləməsin, yəni demin, söylə, belə bir şey, yəni uşağı da istəmir ki, desin də. Yəni, təzik eləməyi sevmir də, ki, deyilir. Yəni, özü vaxtı gələndə deyəcək. Yəni, insana əvvəl soruşanda, onda deməyə, yəni, o qədər güc tuta bilmir də, bundan sonra deyə bilir də. Həcə xanım yazıb ki, maşallah, məsumə xanım yazıb ki, can. Allah saxlasın, məsumə şirindir, maşallah. Yəni, uşaqlar nə vaxt hazırca, vaxt deyəcəklər. Mən deyə məsumə çəkmətdim, bu example kimi götürə bilərsiz ki, yəni, mən də rəsmi çəkməyəm neçə vaxt demərdim. Nə deməkdir, baş üçünməm? Yəni, rəsmi çəkməyəm heç bilmirdisə, çəkirəm də neçə ilərdən sonra. Paylaşdım. Yenidən dördünür rəsmə. Neyinirsən indi? Evet, bu da gəlcək. Çünkü güzel şəkillərini çəkinəm, mən də davam edəyim olsun. Şəkilini? Məcud, şəklə sarıb. Əl qaldırmışsınız ya da əliniz açıq qalıb yəqin ki, Şəhzadə İmanova və Dilara xanım əl qaldırıb. Aa, kağız aldın mı? O bir dənə rəsmə deyil, yəni Bu cələ bitsin, sonra göstərir. Belə bu göstərsəm, oradan ekrandan görünməyəcək. İkisini gedəcəm, ələ Açar söz deyilib, o nə deməkdir? Açar söz deyilib. Bayaq sual verilmişdi. Bəli. Açar söz, özür istəyirəm. Dilarə xanım. Qeydiyyat üçündür, o sizi narahat olmamaya görə. Buyurun, Dilarə xanım, sizi dinləyirəm. Narınç xanım, mənim də iki oğlum var, bir qızım var, amma qız biraz balacadır, bunlar biraz qıskançlıq eləyirlər. Qızın neçə yaşı var? Qızımın... Ay, gördüm. Necəsin, şirin qız? Hoş gördük. Amma oğlanlar... Ya, oğlanların birinin 12 yaşı var, birinin 10 yaşı var. 10 yaşında olan, 12 yaşında olan oğlum üçün adətən məktəbdə nəsə müəllimlər şikayət edirlər. Öz-özünə matnı oxuyur dərsdə, sanki unudur dərsdə olduğunu. Dəmi, öz üçün maska da taxıblar, müəllim görmür. Sonra nə bilim, axırda qabağa gətirib oturdurublar ki, görək bu kimin səsidir. Dərsi pozur. Dərsi sanki poz. Pozmaq yox. Riyaziyyata o qədər aludə olur ki, ən çox riyaziyyat müəllimi bu haqda danışır, o qədər aludə olur ki, o unudur özünü, başlayır, misalları eləyir, eləyir, eləyir. Bir də baxır ki, nə bilim, öz üçün həm oynaya-oynaya misalı eləyir.
oxuya-oxuya misalı eləyib. Deyir, mənim dərs oxumaqla heç bir problemim yoxdur. Hamıdan qabaqdadır, hamıdan öndədir. Amma bu danışmağı sakit durmur. Mən onu necə aradan qaldırım? Bəs özü ilə bu barədə danışanda bu onu narahat edir, çox danışmağa. Onu heç bir narahat eləmir, o heç... Mən deyir, nağarram ki, neynirəm ki mən? O deyir ki, o deyir, dərsi pozmur ki, o deyir. O deyir, o dərsdir də, deyir, hamı oturub yazsın, yazır. Mən deyir, mən özüm üçün oxuyuram, deyir. Onlar üçün oxumur, amma. Onu narahat eləmir. Siz necə? Sanki, nə bilim, öz aləmimi olur, nə deyir. Mənə, yəni, uşaq vaxtında necə idi, hiperaktiv uşaqdır. Yəni, tənəffüs zamanı da hətta direktor belə deyir ki, o qədər qaçır ki, az qalıblar o gün direktora yıxalar. Ay, 6-cı sinifdir? Bəli, 6-cı sinifdir. Ümumiyyətlə, onu vurğulayım ki, hiperaktiv uşaqlarda... impulsivliyi olur. İmpulsiv olduğuna görə onlar içindən gələn impulslar dürtüsəllik deyirik, yəni dürtülərini idarə eləməkdə çətinlik çəkir. Ağlına gələn fikirləri, ağlına gələn hissləri həmin dəqiqə büruzə verir, deyir. Və burada təbii ki, kənardan qaydalara uyum sağlamasında zorluq yaşayır. Hiperaktiv uşaqlarda da biraz diqqətində yaynaqlıq olduğuna görə xırda bir səs, qıcıq, kimisə baxışı, gülücü, həmin dəqiqə məktəbdə dərsi poza bilir. Kimsə gülər, dönüb ona baxar, kimsə bir söz deyər, dönüb ona reaksiya verir. Bu da irəlidə davranış pozğunluğu kimi özünü göstərir. Yəni, hiperaktiv uşaqlarda biraz çox danlanır. Düz otur balam, az danış balam, müəllimdən şikayət gəlməsin, problem olmasın. Aycan. O əksinə, yəni o dərsi pozur. Bilsiz necə? Bir də görürsünüz ki, nəsə, məsələn, durduğu yerdə nəsə bir hərəkət elədi, uşaqlar buna baxdılar, güldülər. Amma orada nə olur olsun, heç ona çönüb baxası da deyil. Yəni o onun çünki gülməlidir, nağardır ki. Amma bu bir dənə bir şey eləsin, hamı başlayacaq gülməyə, danlananda bu olacaqdır. Yəni bu... Kiminsə elədiyinə, hətta bu birinci sinifdə oxuyanda mən bir gün bundan soruşdum ki, 6-7 ay idi məktəbə gedirdim. Mart ayında soruşdum ki, o uşağın adı nədir? Qayıtdı mənə, dedi ki, hansı uşağın? Dedim, o sən sinif yoldaşın deyil. Belə baxdı, dedi, nə bilim, yadımda deyil. Dedim, necə yəni, sən 6-7 ay idi bir uşaqla bir sinifdə. Qayıtdı mənə, dedi ki, mən beynimin yaddaş hissəsinə lazımlı şeylər doldururam. Lazımsız şeylər yox. Yəni onun üçün maraqlı deyil də, kiminsə adı, kiminsə nəsə elədiyi onun üçün maraqlı deyil, ancaq öz qapılması yoxdur. Bir də bir şey var ki, məsələn, məktəbdə elə uşaq var ki, məktəbdə nəsə olur, bunu danlayırlar, neynirlər, bu gəlir anasına dair də ki, mənim danlayır, bunu neynəsələr, asıb məktəbin qabağından qoysalar da gəlib evdə deyəsi deyil ki, məni belə elədilər. Yəni, bu nədən irəli gəlir? Bilirsiniz, bax, məsələn, biz üçün çox sadə bir xırda bir səs, qələmin yerə düşməyi, müəllim danışarkən biz dönüb baxmarıq. Yəni, kimdə də qələmi düşüb, müəllim dərs danışır, müəllimi dinləyirik. Amma onun diqqəti o qədər yaynaq ki, biri partanı bu şəkildə belə döndərsə, bir dənə belə çıx səs gəlsə, o həmin dəqiqə ona yönələcək və oradan bir söz, bir mövzu, hansısa bir replik atacaq və təbii ki, bütün qrupa gülür və hamı diqqət çəkir. Amma əslində onun da diqqətini yayındıracaq bir səbəb, bir detal var ki, ora yayınır. Diqqət əksikliyindən əziyyət çəkir belə uşaqlar. Biraz onun diqqət üzərində çalışın. İşte Rusiyada yaşayırsınız siz. Azərbaycanda. Yəni, psixoloqla o diqqət üzərində işləyin. Sonra paralel olaraq hiperaktiv uşaqlar çox danlandığına görə, ona görə baş verən hadisələri çox da evdə paylaşmırlar. Çünki həmişə uşaq vaxtından balam düz otur balam, azdırmaş balam, oranı dağıtma balam, filan şey belə eləmə, elə eləmə. Məktəbdə də gələndə, təbii ki, o deyirsə, müəyyən o şeydə də sinifi biraz belə də qızışdırır. Ona görə də müəyyən şikayət olmanda fikirləşir ki, yenə günahkar mən sayılacam, yenə mən başımda partlayacaq. Ona görə də nə hadisə belə olur olsun, çalışır ki,
informasiya çox verməsin sizə. Çünki o hadisəni araşdıracaqsınız, suallar verəcəksiniz, aydınlaşdıracaqsınız və təbii ki, bilir ki, onun impulsivliyini başına bəladır. Hiperaktiv insanlar bilir ki, bu elədiyi şey yanlışdır, amma özü ilə bacara bilmir. Onun impulsu gəlir və o həmin anda onu etməsi lazımdır. Bunu eləməsi ürəyə patlayır. Hətta uşaq vaxtında dillər. Deyəsən, Narın çıxanda özür istəyirəm, internet xəta verdi. Xəbərdarlıq etmişdi ki, biraz texniki cəhətdən macazınızla. İcazənizlə indi bir neçə kiçik elanlar edeyim. Deməli, bizim növbəti günlərimizdə də, yəni sabah və digər günlərdə də hər axşam saat 20:00-da növbəti təlimçilərimiz olacaq. Və eyni linkdən hər gün daxil ola bilərsiniz. Zəhmət olmasa, deməli, davamiyyət linkini də özünüzdə kopyala bilərsiniz ki, hər axşam buna görə narahat olmayasınız. Yəni, açar söz qalır ki, açar söz siz sonra istəyiniz vaxtı qeyd edə bilərsiniz. Yəni, qeydiyyat linki, davamiyyat linki eynidir və onu kopyala bilərsiniz. Belə. Psixologiya ilə bağlı verilən çoxlu suallar var. Yəni, Narınç xanım indi daxil olana qədər. Bəli, bax, hələ o paylaşmağı istədim. Deyəsəm, mən moderatorumuz biraz, köməkçilərimiz, komandamız biraz məndən qabaq elədi. Deməli, harada biz əlavə olaraq məlumat yerləşdiririk. Telegram qrupu, açıq Telegram qrupudur. Ora hər kəs daxil ola bilər özü könüllü və burada yazılığı kimi Dr. Rəqimov və sərbəst şəkildə ora daxil ola bilərsiniz. Orada biz həm tədris materiallarından, prezentasiyalarından, daha öncəki təlimlərdə istifadə olunan slaytlar da paylaşmışıq. Eyni zamanda orada təlimdən sonra sertifikatları da paylaşacaq. Ona görə siz nə zaman ki Narınç xanım deyəsən yox, deyəsən Narınç xanım internetə xəta verdi, ona görə Zoom-dan çıxdı texniki bir nasazlığa görə. Belə açar sözü Narınç oldu bugün. Rahat yadda qalan bir sözdür. Narınç xanımın apardığı seminarla bağlı açar sözü Narınçdır. Sabah Həmidə xanım olacaq. Deyim, çox ciddi bir proqramla hazırlaşıbdır. Ona görə tövsiyə edirəm ki, gecikməyəsiniz, saat 8-də qoşulasınız və eyni zamanda çox gözəl bir təqdimat da hazırlayıb PowerPoint-də. O təqdimatı da biz böyük həvəslə paylaşacağıq. Deməli, Həmidə xanım artıq buradadır. Bəli. Sabah təlimdən sonra paylaşacağıq həmənki Telegram qrupunda. Və bu mövzuya qatılın. İzləyin, slaytları özünüzə götürün. Eyni zamanda slaytlardakı məlumatları istifadə etməklə bağlı suallar verilər ki, olar mı biz istifadə edək? Təbii ki, olar. Bu, gəldi Narınç xanım. Görmədim. Aha, şöyle yazsın. Hə, salamlayıram hər kəsi. Üzr hesab edin, nəsə bir problem oldu və əlaqə etdim. Mən də istəyirəm toparlayım mövzunu. Təbii ki, indirdim əlimi deyəsən, amma inmiyor. Səsim gəlir. Bəli. Narınç xanım, sizi su organizator etdim yenidən.
Deyirlər. Necə deyirlər? Alınmadı rəis. Burada deyirsən, internet xətası təkrar olundu. Ona görə Narınç xanım tezdən yəqin qatılacaq. Ona görə ki, bir də sağ olun. Evet, buradayım. Hə, buradasınız Narınç xanım. Qatıldım. Deyirsən. Məsələn, internetdə biraz sorun olur. Hə. İnternet de deyir ki, susmaq lazım. Narınç xanım çox danışır. Biraz toparlayayım mövzunu. Özümüzə güveni formalaşdırmaq üçün uşaqlarımıza çoxlu tərif demək bilməliyik. Uşaqlar da öz güveni formalaşdırmaq üçün bacardıqca çalışmaq lazımdır. Uşaqlarımıza söz haqqı verilsin. Uşaqlarımızla mütləq şəkildə paylaşım eləməliyik. Mən həmişə deyirəm, hətta biz IQ testləri, zəkiyyət testlərini belə eləyəndə mütləq şəkildə o testin akreditəsinə baxırıq. Yəni, məsəl üçün, mən o testi türk uşağına eləsəm, o testin cavabı türkdə, rusda, almanda və Azərbaycanda tamam fərqli çıxacaq. Çünki onun özgüvəni çox böyük bir rol oynayır ki, onun göstərdiyi testə nəticəsində, onun yetişmə üslubunda. Düşünün, Avropadakı bir uşağa uşaq haqlarını elə keçirlər ki, elə ifadə edir ki, o uşaq 2 yaşında çox rahatlı, 3 yaşında çox rahatlıqla anasına deyə bilir ki, sən mənim istirahət hüququmu əlimdən alırsan, 5 yaşında inanın elə uşaqlar görürük ki, praktikamızda, yəni xüsusən də mən Türkiyədə oxuyan dönəmimdə orada Alman göçmənli çox türk ailələri var idi. Hətta onlar yerli türk uşaqlarından belə fərqlənirdilər öz güvəndə. Bizim Azərbaycan uşaqları daha fərqlidir. Ruslar daha fərqlidir. Məsələn, Ruslarda bilirsiniz, Rus tərbiyəçiləri adlandır. Onlar çox sərt şəkildə bir avtoritar rejimdə uşaqları tərbiyə edirlər. Onların fikirlərini ifadə eləməsi daha fərqlidir. Milliyyət olaraq, burada milliyyət faktoru da çox vacibdir. Və uşaqları mütləq şəkildə öz güvənini işləyərkən, bayaq bir sual gəldi ki, yaxşı bildiyi uşağın öz güvəni aşağıdır. Bəs bunu necə qaldıra bilərik, necə uşağın öz güvənini korreksiya edə bilərik? Uşağın öz güvənini qaldırmaq istəyiriksə, birinci olaraq uşağın cinsiyyətini və cinsiyyətinin verdiyi 3-5 yaş arası dönəmdə bilirik ki, edib və elektro kompleksi var. Öz güvəni yüksək olan uşaqların qız uşaqlarıdırsa daha çox atası ilə münasibətini bərpa etməmiz lazımdır. Çünki bir uşağın cinsi kimliyi onun öz güvənində çox böyük bir rol oynayır. Qız uşağı ata ilə kontaktı çox sıx olduqca özünə saygısı, özünü kəşf etməsi, özünü aktuallaşdırması daha yüksək olur. Nəinki ananın. Məsələn, özünə güvənin aşağı olur. Ümumiyyətlə, uşaqları normalda həkimə, psixoloqa, bilməm harası analar aparır. Və bəzən anaya deyəndə ki, özünə güvənin aşağıdır, evdə bu çalışma ları eləyə, atan da dəvət edirəm və bəzən ana deyir ki, məsələn, ata çox da bu rolda oynamır, bu iştirak eləyə bilmir. Amma bacardıqca çalışır ki, mütləq şəkildə oğlanların öz güvənli anaları daha çox qaldıra bilər ki, qızların da öz güvənli ən çox qalxmasında ataların rolu böyükdür. Cinsiyyət ayrımına çox önəm verin, yəni mütləq özgüvənli işləyərkən əks cins valideynlərinin dəstəyini xüsusilə burada almalısınız. Uşaqlara mütləq şəkildə paylaşmaq və uşaq birinci olaraq özgüvənli uşaq böyütmək istəyiriksə özümüzün güvəni yüksək olmalıdır. Valideyn gəlir bizə, uşağın sosial fobiyası var. Baxıram, görürəm ki, ananın özünün sosial fobiyası var. Əgər ananın özünün sosial fobiyası varsa, özünün güvəni aşağıdırsa, özü cəmiyyətdə özünü aktuallaşdıra bilmirsə, təbii ki, böyüdəcəyi bir uşağa da özgüvən verə bilməz. Öncə olaraq ailə düzəni, ailə mühiti, ailədə və ana-atanın da özündən qarşı güvənin necə olması, sosial, emosional sferanı uşaqla doğru şəkildə qura bilirmi? Ananın özünün natamamlıqları çoxdursa, təbii ki, burada övladına özgüvəni qaldırmasına çox çətinlik çəkir. Bu zaman mən başlayıram uşaqlarla işləyəndə, mütləq ananın da özgüvən üzərində işləyirəm, ananın travmaları üzərində işləyirəm.
Bir de özgüvən, bəzən posttraumatik stres sonrası, məsəl üçün özgüvənli bir uşaqda 7-8 yaşına qədər biz ana gəlir ki, 7-8 yaşına qədər uşağım çox özgüvənli olub, çox gözəl sosial həyatı olub, gimnastikaya gedirdi, fikirlərini elə qəşəng yerdə, hətta deyil, videolar var idi, toyda, düğündə, bayramda, çıxırdı səhnəyə fikir söylüyordu, rəqs edirdi, oynuyordu. Uşağım 8 yaşından sonra birdən-birə özünə güvənli aşağı indi, uzaqlaşdı, fikirlərini ifadə edə bilmədi, özünə qapınmağa başladı. Bəzən belə də olur, yəni uşaq özünə güvənli olur, amma yaşadığı bir travma sonrası. Bu çox zaman ölüm, yaxın adamların itirilməsi ola bilən nənəsi rəhmətə gedib, anası rəhmətə gedib, yaşadığı hansısa bir cinsəl istismar var və ya yaşadığı böyük bir travma faktoru ola bilər. Bizi için travma kimi görünməyən, amma onun zihnində travma kimi əks olunan bir hadisə baş verə bilər və bu hadisə onun özgüvənini zədələyə bilər. Belə hallarda çox görə bilirik və ya 15 yaşına qədər, 20 yaşına qədər çox özgüvənli olub, uğursuz ailə həyatı olub, məsələn, xanımın. Ondan sonra özünə güvənli eyni başlığa fikirləşir ki, mən uğurlu qadın deyiləm, mən heç kim tərəfindən sevilə bilmərəm, çünki evləndiyi əriyindən çox uğursuz bir münasibət olub. Bu, onun bütün özgüvənlə təsir edir və arxasıyla özgüvən aşağıdırsa stresə davamsızlıq yaranır. Bunun bərabərində panik atak, həyəcan təşviş, depresiya və digər nevrotik və ya ansiklete bozukluğu dediğimiz həyəcan təşviş pozuntuları üzə çıxmağa başlayıb. Bayaq bir sual gəlmişdi, oxudum. Öz güvənsiz olan insanlar panik atak olur mu, yaradılır mı? Bəli. Panik atak nə zaman olur? Yaşadılan hadisəni biz inikasıdır, yəni bizim beynimizdə əks edir. Biz hadisə bir hadisə yaşamışızdır. O hadisədən çıxa bilmirik və bu yaşadığımız stres faktoru zamanla bizim birdən-birə başlamır ki, məsələn, bir ölüm hadisəsi olub, heç panik atak həmin dönəm olmayıb. 6 aydan sonra panik ataklar tutmağa başlayır. Axşamlar olan zaman ürək döyüntüləri artır, bundan nəfəs darlığı olur, indi öyle deyilmiş kimi fikirlər gəlir. Hətta təzyiqi qalxır və digər əlamətlər. Baxırsan ki, bu çox əvvəl itirib yaxınını. Bəs niyə panik ataklar indi başlayıb? Çünki o dönəmdən artıq bir partlama nöqtəsi var və enişə doğru gedir. Özünə güvən düşməyə başlayır aşağı. Stresə davamsız olur. Stresə davamsız olduqca məruz qalmaqdan qaçır, hadisələrdən uzaq gəlir. Çox çölə çıxmayın ki, çox problem olmasın. Çox axşamlar çölə çıxmır ki, panik atakı tutar. Axşam evdə olun ki, daha rahat ola bilim. Bu şəkildə davamlı belə ki, hadisə birdən-birə üzə çıxmır. Yəni, bu zamanla bizdə kök salır və nə vurğulamaq istəyirəm? Bir də paylaşımları üstünlük versinlər övladları ilə. Bəzən bu paylaşmağı yanlış düşünürlər. Məsəl üçün, bugün məktəbdə günün necə keçdi sualını verərək, siz övladınızı rəncidə edirsiniz, övladınızın özünə güvənin qaldırıb ona diqqət göstərmiş sayılmışsınız. Siz birinci gəlib deməlisiniz ki, bugün mən işdə çox yorulmuşam. Bilirsən, mən bugün səhər erkən iclasım oldu, iclasda bilirsən nə qədər adam var idi, müdür bizə çoxlu tapşırıqlar verdi, mən fikirləşən bir ay ərzində onu necə çatdıracam. Sən də Aynur müəllimə də bilən ki, sizə tapşırıqlar çox verirmi? Elə verəndə sən özünü necə istəyirsən, fikirləşirsən ki, mən dərslərini nətər çatdıracaq. Yəni, birinci misalı özünüzdən çəkməniz lazımdır. Ondan sonra isə bunu köçürdüb övladınızdan paylaşın. Amma birbaşa sağlam, bu gün günün necə keçdi danışsan ki, uşaq sorğudadır. Məktəbdən gələndən sonra deməli ki, həmama, bu həm söhbət olmaq lazımdır və birinci özündən də paylaşım eləmək lazımdır. Bugün sən çox gərgin ola bilərsən, övladının verdiyi suala cavab verməyə bilərsən. Hisslərimizi ifadə eləmək öyrənməliyik və hisslərimizin adını qoymaq öyrənməliyik. Balam, mən bugün çox ağır bir gün keçirmişim və mən çox gərginəm. Ola bilər ki, mən səni dinləmirəm, mən beynim çox yüklüdür, bugün məni bağışla. Bağışla deməkdən, səhv etməkdən və ya dalaşmaqdan qorxmamalıyıq. Övladımızın bəzən valideyn gəlirdir ki, atasından ayrıdır, ona görə bu uşağın özünə güvəni aşağıdır. Biz baxırıq ki, atasından evli olduğu müddətdə də bu uşaqda həmişə özgüvən problemi yaşanır. Ana sadəcə onu anlamlandırır, çünki onu boşanması anıya daha çox böyük bir təsir olub ki, ikincili uşağa. Yəni,
övladınızın bizə məsələn pasientlər gəlir inanın. Mən uşaqla danışanda birinci olaraq uşaqla yox valideynlə çox danışıram. Bax. Gəl burada bayaqda mənim diqqətimi yayındırır. Hər kəs salamlar. Piş. Bayaqdan gəlib orada mıncıqlayır, pıncıqlayır, mənim diqqətimi yayındırır. Hayırsız pişiyim. Bizim kızımız. Hadi. Uşaq yani deyə bilər ki, mən də dərslərim olub, bizə də belə ağırdır. Sənlə bizim fərqlidir, bizim sənin işin var, mənim yəni dərslərim var da ayrı-ayrı şeylərdir. Belə bir şey işlətə bilərlərdi, yəni özünü demək üçün. Yəni, hər vaxtı deməyəcəkdir, yəni əgər öz güvəni yoxsa deyəcək ki, yəni işlərimiz ayrı-ayrıdır, yəni nə olacaq indi sən? Yəni, suallar artmağa başlayacaq, çünki işlər fərqlidir. Bəli. Bayaqdan oturub burada. Gözəl rəsimləri çəkir. Məhsud bəyə də sualları xanımızı. Mən Narıç xanımda ifadə etmək istəmirəm sizin həm vaxtınızı. Həm də bilirəm ki, bir saat deşdən sonra siz vaxt ayırdınız və bu mövzuna bağlı yetərincə paylaşdım. Bəyin sualları da çalışdım, cavab verin. Hər da sual-cavab da oldu interaksiya. İnstagramda, bəli, ünvanını yedə bilərlər. İnstagramda yedə mənim şəklimi paylaşmışız səhvənizdə, onun altına da yazə bilərlər. Yorum şəklində mən ora girib cavablayaram mütləq ki. Hamımıza birinci olaraq özünüzü sevməyinizi arzulayıram. Özünüzü sevin, aynı olduğunu, hər əzanızı, hər orqanınızı, gözünüzü, kipinizi, qaşınızı, hər şeyinizi sevin, arzulayıram. Və nə qədər özünüzü çox sevsəniz, özünüzü əzizlərsəniz, bir o qədər də özünüzü özgüvənli olacaqsınız. Amma yalandan təriflənmək yox. Həqiqətən də hər gün səhər oyananda mən həmişə şükür edirəm ki, şükür bugündən nəfəs aldım, şükür axşamı salamat keçirdi, heç bir hadisə olmadı, gözəl bir səhərə başladı, inşallah gözəl də bitsin. Bu şəkildə hər şeyə şükür edərək və özümü əzizləyərək, özünüzü sevərək günə başlayın, günü də axşam elə əzizləyərək günü də bitirin. Çox sağ olun Gülnarə xanım, çox pozitiv yenə Gülnur xanım, çox sağ olun aktiv qrup üzvlərimiz və Afa xanım. Çox sağ olun, adını oxuya bilmədiyim, çatdıra bilmədiyim Or Könül xanım. Hər kəs çox təşəkkür edirəm. Ben gecəniz xeyirə qalsın deyirəm Kenan bəy. Çox sağ olun, çox sağ olun, bilirsən, minnətlarınızı bildirir. Yaşıma görə təşəkkürlər. Buyurun, çox sağ olun, Narınç xanım, minnətlarım. Arada beynim donur, çox üzr istəyirəm.